Göygöl Doppler Meteoroloji Radarının müşahidə məlumatlarına əsasən qeyd edə bilərik ki, son 12 saat ərzində Respublika ərazisində qeyri-sabit hava şəraiti müşahidə edilmişdir və həmin hava şəraiti hal-hazırda da davam etməkdədir. Əksər rayonlarda yağış yağmışdır. Gəncə, Qazax, Şəki, Zaqatala və Aran rayonlarında intensiv xarakterli olmuşdur. Həmçinin Şəki-Zaqatala regionunun dağlıq hissələrində və Mingəçevir rayonunda ildırım leysan hadisəsi baş vermişdir. Düşən yağıntının miqdarı 40 mm çatır. Külək məlumatlarına əsasən qeyd edə bilərik ki, qərb ərazilərində şimal-qərb küləyinin sürəti 28 metrədək olmuşdur. Növbəti 2 saat ərzində Respublika ərazisində qeyri-sabit hava şəraiti davam edəcək. Azərbaycanın rayonlarında yağış yağacağı gözlənilir. Həmçinin bəzi dağlıq rayonlarda dolu düşəcəyi ehtimalı var.